Cəzayir 24-ün efirində müsahibə vaxtıdır. Xoş gördük sizi. Bugünkü müsahibimiz Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının Azərbaycandakı səfiri xanım Karl Croftsdur. Xanım səfir, hər vaxtınız xeyir, xoş gördük sizi. Burada olmaqdan məmnunam, təşəkkür edirəm. Xanım səfir, sizinlə iki ingilis futbol klubunun Bakıda qarşı-qarşıya gələcəyi möhtəşəm UEFA Avropa Liqasının finalı ərəfəsində görüşürük və əvvəlcə istəyərdim ki, Azərbaycan Böyük Britaniya iqtisadi münasibətlərini əhatə edəcək söhbətimizə başlamazdan öncə bu məsələyə toxunardıq. Azərbaycan böyük sevgi ilə Chelsea və Arsenal klublarını, eləcə də Britaniyalı futbol azarkeşlərini qarşılamağa hazırdır. Yəqin ki, siz də bu möhtəşəm futbol oyunu ilə bağlı Bakıda görülən işlərlə məlumatlısınız. İstəyərdim hazırlıq işləri ilə bağlı fikirlərinizi öyrənəm. Hazırlıq işləri, təşkilat işləri necə gedir? So preparations for the big match are going really well. Bəli, qeyd etdiyiniz kimi Bakıda böyük futbol bayramı keçiriləcək. Böyük Britaniyanı təmsil edən iki böyük klub Bakıda çox mühüm kuboku qazanmaq uğrunda mübarizə aparacaq. Bu oyun hər iki komanda üçün çox önəmlidir. Xüsusi olaraq mən Arsenalı qeyd edərdim. Arsenal üçün bu final oyunu çox önəmlidir. Çünki Arsenal kuboku qazanacağı təqdirdə Çempionlar Liqasının qrup oyunlarına birbaşa vəsiqə qazanacaq. Və bu, eyni zamanda iki London klubunun oyunudur. Deməli, burada biz böyük London derbisini şahid olacaq. Yəni, həm hər iki komandaya azarkeşli edən böyük sayda ingilis futbol azarkeşləri, həm də bu komandaların azarkeşi olmayan çox sayda Britaniya vətəndaşı bu möhtəşəm oyunu seyr etmək üçün Bakıya gələcək. Onların bəziləri üçün Bakı səfəri ilk olmayacaq. Çünki ayrı-ayrılıqda Chelsea və Arsenal komandaları müxtəlif dövrlərdə Bakıda olublar. Ən son, səhv etmirəmsə, Chelsea komandası Qarabağla oynamaq üçün Bakıda olub. Həm komandalar, həm də azarkeşlər bu gözəl şəhəri çox yaxşı tanıyırlar. Eyni zamanda onu qeyd etmək istəyirəm ki, Bakının bu möhtəşəm oyuna ev sahibliyi etməsi xoş haldır. Çünki Azərbaycanın həm idman, həm də qeyri-idman sahələrində beynəlxalq tədbirlərə ev sahibliyi etməklə bağlı çox yaxşı reputasiyası və zəngin təcrübəsi var. Biz bu ay 2 top-klass Premier Liqanın futbol klubunun Bakı oyununun şahidi olacaq. Bu da həqiqətən böyük şansdır. Futbol artıq bizi birləşdirən idman növünə çevrilib və futbol cəmiyyətin müxtəlif təbəqələrindən olan insanları bir yerə gətirir. And I'm really looking forward to a great game of football. Təəssüratlarınız çox xoşdur. Təşəkkür edirəm əvvəlcədən bu müsahibə üçün, bu daha doğrusu fikirləriniz üçün. Azərbaycan və azərbaycanlılar Britaniyalı qonaqları başqa cür də qarşılaya bilməzdi. Çünki Azərbaycan müstəqillik qazandıqdan sonra qeyri-sabit ölkədən aparıcı regional gücə transformasiya etməsində Böyük Britaniya ilə əlaqələrin kifayət qədər rolu olub və Birləşmiş Krallıq Azərbaycanın Avropa məkanına və strukturlarına inteqrasiya etməsində xüsusi əlaqələr sayəsində yəni bu mümkün olub. Eyni zamanda Britaniyanın ən böyük xarici investor statusuna malik olması Azərbaycanda məmnunluqla qeyd olunur. Bəs Azərbaycanın Böyük Britaniya üçün əhəmiyyəti nədir? Onunla bağlı fikirlərinizi eşitmək istəyərdim. Thank you. I mean, I think I should thank you on behalf of Təşəkkür edirəm. Əslində mən istərdim ki, bütün Britaniya vətəndaşlarının adından özümüzü burada çox xoş və evdə hiss etdiyimiz üçün sizə təşəkkür edim. Doğrudur ki, artıq bizim bir çox vətəndaşımız Bakıdakı Britaniya şirkətlərində çalışır və Bakını özləri üçün yaşayış məskəni seçiblər. Şübhəsiz burada BP-ni qeyd etməliyik. Sizin də bildirdiyiniz kimi Azərbaycanda ən böyük xarici investor kimi Böyük Britaniya çıxış edir. BP-nin rolu danılmazdır. Eyni zamanda BP-dən başqa Azərbaycanda təxminən 500-ə qədər Britaniya şirkəti fəaliyyət göstərir. Onların əksəriyyəti təchizat zəncirinin halqası kimi çıxış edir. Amma bunu bütün şirkətlərə aid etmək olmaz. Digər sahələrdə fəaliyyət göstərən Britaniya şirkətləri də var. Həm Britaniya xalqı üçün və ümumilikdə Birləşmiş Krallıq üçün Azərbaycan çox mühüm tərəfdaşdır. Biz birlikdə çalışaraq özümüzün müştərək firavanlığımız üçün fəaliyyət göstəririk. BP-nin gördüyü işlər sayəsində minlərlə yeni iş yeri yaradılıb. Bu iş yerləri nəinki Azərbaycanda, eyni zamanda bizim vətəndaşlarımız üçün Böyük Britaniyada da qurulub. Britaniya xalqı üçün Azərbaycan səyahət edilməli olan yeni turistik bölgəyə çevrilib. Azərbaycan Britaniyalılar üçün ekzotik ölkədir. Azərbaycan çox maraqlı yol ayrıcında yerləşən ölkədir. Maraqlı qonşuları var. Ona görə də Britaniyalılar ölkənizə buranı kəşf etmək üçün gəlirlər. Onların bir çoxu da bir səfərlə kifayətlənmir. Mənim özümün şəxsi tanıdıqlarımın arasında kifayət qədər şəxs olub ki, ilk dəfə səfər etdikdən sonra yenidən Azərbaycana gəliblər. Onlar bura gələn zaman Gürcüstana, eyni zamanda Xəzərin digər hissələrinə də səyahət etmək imkanı qazanırlar.
or across the Caspian to other parts of this part of the world. Siz də qeyd etdiyiniz kimi, Böyük Britaniya Azərbaycan iqtisadiyyatına yatırılan xarici sərmayələrin həcminə görə ilk yerdədir və uzun müddətdir bu mövqeyini qoruyub saxlayır və sizin də yenə deyirəm qeyd etdiyiniz kimi burada BP-nin xüsusi rolu var. Ümumiyyətlə rəsmi London BP ilə Azərbaycan əlaqələrini necə dəyərləndirir və BP üçün Azərbaycanda yaradılan şəraiti necə qiymətləndirir? So BP has earned over the years. BP artıq Azərbaycana özünü stabil və güvənli ilən tərəfdaş kimi sübut edib. BP Azərbaycana məhz Azərbaycanın enerji müstəqilliyi, iqtisadi inkişafı ilə bağlı əldə etdiyi nailiyyətlərdə kömək edib. Biz BP-ni stabil və inanılan tərəfdaş kimi tanıyırıq. BP-nin bu reputasiyası Birləşmiş Krallıqda da özünü göstərir. Nəinki BP, Birləşmiş Krallıq Azərbaycan üçün stabil və güvənilir tərəfdaş ölkədir. Birlikdə Cənub Qaz Dəhlizi kimi böyük layihə həyata keçirilir. Bu layihənin Avropa üçün əhəmiyyəti nədir? Onu soruşmaq istəyirəm və ümumilikdə köhnə qitədə Cənub Qaz Dəhlizi layihəsi ilə bağlı Azərbaycanın Avropanın enerji təhlükəsizliyinə verdiyi töhfə necə qiymətləndirilir? I think the Southern Gas Corridor is an amazing project. In fact, it's an amazing. Cənub Qaz Dəhlizi möhtəşəm layihədir. Biz bunu bir neçə hissədən ibarət mega layihə adlandıra bilərik və bu böyük layihə 3500 kilometr məsafəni birləşdirərək Xəzərdən çıxan Azərbaycan qazını 2020-ci ildə İtaliyaya çatdırmağı hədəfləyib. Həqiqətən də bu yolda kifayət qədər çətin marşrutlardan keçməklə Azərbaycan qazı İtaliyaya çatacaq. Bu layihə möhtəşəm uğur hekayəsidir. Bu layihə istər Şah Dəniz 1, istər Şah Dəniz 2 olsun. Operator kimi BP üçün də möhtəşəm uğur hekayəsi kimi qeyd oluna bilər. And so for BP, it's a major success story. Bəs Avropanın enerji təhlükəsizliyinə hansı faydanı verəcək? Bununla bağlı nə deyə bilərsiniz? Yes, in terms of Europe's energy security, this will make a Bəli, Avropanın enerji təhlükəsizliyi məsələsini nəzərə aldıqda bu diversifikasiya deməkdir. Avropaya çatdırılacaq qaz baxımından diversifikasiya deməkdir. Bu layihə eyni zamanda Avropanın bir hissəsində kömür istehlakçılarını kömürdən uzaqlaşdıraraq qaz istehlakına yönəldəcək. Bu da ətraf mühitə buraxılan karbon emissiyasının həcminin kifayət qədər azalmasına səbəb olacaq. Xanım Səfir, Azərbaycanda Britaniyanın iri transmilli şirkətləri ilə yanaşı nisbətən kiçik və orta şirkətlər də fəaliyyət göstərir və düzdür, onların əksəriyyəti neft və qaz sahəsində belə deyə, fəaliyyət göstərsələr də, ancaq bu əməkdaşlıq tədricən başqa sahələrə də yönəlir. İnformasiya texnologiyaları, maliyyə bank sistemi və digər sahələrdə, kənd təsərrüfatı və digər sahələrdə. Onu soruşmaq istəyərdim ki, Britaniya şirkətlərini Azərbaycanda cəlb edici edən nədir? Azerbaijan's efforts to diversify the economy Azərbaycan iqtisadiyyatının şaxələnməsi üzrə böyük işlər ortaya qoyub. Biz də ölkənizin qarşıya qoyduğu hədəfə çatmaq üçün Azərbaycana yardım etməkdə maraqlıyıq. Hidrokarbon sferasından kənarda da maraqlı olduğumuz sahələr var ki, ilk sırada yenilənən enerji sektoru gəlir. Bu sektorla bağlı da kömək etməkdə maraqlıyıq. Siz kənd təsərrüfatını qeyd etdiniz. Bəli, bu sahə həddindən artıq önəmlidir. Bu sahədə Böyük Britaniyanın təklif edəcəyi çox böyük təcrübəsi var. Standartlar, gübrələr baxımından, ərzaq məhsuldarlığı baxımından Britaniya Azərbaycana təcrübəsini təklif edə bilər. İnformasiya, telekommunikasiya texnologiyalarını qeyd etdiniz. You mentioned ICT, that's another area, tourism, digital services, space. Bəli, həmin sahədə də turizmdə, rəqəmsal xidmətlər, kosmos sahəsində olan əməkdaşlıqda davam edir. Diqqətinizə bir məqamı çatdırmaq istəyirəm. Gələn həftə Azərbaycandan geniş tərkibdə 23 nəfərdən ibarət nümayəndə heyəti Londona yola düşəcək. Onlar müxtəlif nazirlikləri və dövlət agentliklərini təmsil edir. Azərbaycandan gedəcək nümayəndə heyətinin rəhbəri ölkənin energetika naziridir. Hökumətlərarası komissiyanın iclası indiyə qədər olan ən geniş tərkibdədir. Bu, iki hökumət arasında olan görüşdür. Müxtəlif sferalardan olan nümayəndələri birləşdirir. Şübhəsiz ki, mən əməkdaşlıq etdiyimiz bütün sahələrin adını çəksəm, kifayət qədər uzun olacaq. Bu siyahıda biznesin xüsusi payı olacaq. Bir neçə protokolun və anlaşma memorandumlarının imzalanmasını planlaşdırırıq. Əsas məqsəd, mövcud əməkdaşlığın yeni mərhələyə keçməsi üçün ortaya sağlam hədəfin qoyulmasıdır. Hökumətlərarası əməkdaşlıq komissiyasının iki həmsədri var. Biri Azərbaycanın energetika naziri, Böyük Britaniya tərəfdə olan həmsədr isə bu ölkənin ticarət naziri. Adını çəkdiyim nazirlərdən başqa, mən mütləq olaraq digər bir şəxsi də qeyd etmək istəyirəm. But in this context, I also want to mention
Prime Minister's trade envoy, Baroness Nicholson. Bu şəxs Azərbaycanın çox yaxın dostu olan Böyük Britaniya baş nazirinin Azərbaycan üzrə ticarət elçisi Baronessa Nicholson'dır. Nicholson'ı siz mənim həmkarım kimi qeyd edə bilərsiniz. Mən Böyük Britaniyanı Azərbaycanda səfir olaraq təmsil edirəm. Xanım Nicholson isə sizin ölkənizin dostu olaraq Lordlar Palatasında Azərbaycan üçün səfir kimi işləyir. O çox qonaqpərvər insandır. Azərbaycanla bağlı fəaliyyətə başladığı qısa müddət ərzində buradan gedən çox sayda nümayəndə heyətini Nicholson Lordlar Palatasında qəbul edib. Bura müxtəlif sahələrdən olan mütəxəssislər daxildir ki, həmin şəxslər də Azərbaycanla bağlı işlərini davam etdirirlər. Nümunə olaraq, 2 həftə əvvəl Azərbaycanda səfərdə olan Oxford Universitetinin onkologiya üzrə professorlarını qeyd edə bilərəm. Bura gəlməzdən öncə onlar xanım Nicholson'dan görüşüblər və həmin mütəxəssislər özlərinin Azərbaycanlı həmkarları ilə təməsdə olublar. Bütün bunlar onu deməyə əsas verir ki, bizim əlaqələrimizin böyük tarixi var. Bu sadəcə ticarətlə kifayətlənmir. Münasibətlərin çox möhkəm özülü var. Bu da iki ölkə arasında olan çox dərin dostluq əlaqələrinə söykənir. Oil and gas. It is built on really solid foundations and deep, deep, deep ties of friendship between our two countries. Xanım Səfir, siz hökumətlər, iki hökumət arasında, Azərbaycan və Britaniya hökumətləri arasında yaradılan birgə komissiyanın iclasından danışdınız. Sadəcə mən bir dəqiqləşdirmə etmək istəyirəm ki, dediniz ki, iclas gələn həftə keçiriləcək. Ayın tarixini açıqlaya bilərikmi? So we're going to start with a dinner. Nümayəndə heyətinin səfəri gələn həftənin ikinci günü, ayın 21-i Lordlar Palatasında xanım Nicholson'ın Azərbaycan nümayəndə heyətinin şərəfinə veriləcək şam yeməyi ilə başlayacaq. Hökumətlər arası komissiyanın rəsmi iclası isə mayın 22-sində olacaq. Təhsillə bağlı da bir sual vermək istəyirəm ki, Azərbaycan və Böyük Britaniya arasındakı əməkdaşlığın təhsil sahəsi ilə bağlı hazırki vəziyyəti necə qiymətləndirirsiniz? So education is such a great strength in our bilateral links, such a great strength for the UK. Təhsil çox böyük bağdır, nəinki iki ölkə arasındakı münasibətlərin qurulmasında. Böyük Britaniyanın dünyada qlobal olaraq tanınmasında bizim təklif etdiyimiz təhsil böyük bağdır. Dünyanın top 10-luğunda məhz Böyük Britaniyada olan 3-4 universitet hər zaman yerini tutur. Böyük Britaniya istər araşdırma, istərsə də akademik üstünlüyün keyfiyyəti baxımından çox böyük təcrübə təklif edə bilir. Eyni zamanda ingilis dilinə olan tələbdir ki, bu tələbi hər zaman hiss edə bilirik. Biz Azərbaycandan Böyük Britaniyaya təhsil almağa gedən tələbələrin sayından çox məmnunuq. Daha çox Azərbaycan gəncinin Britaniya universitetlərində təhsil almasını istərdik. Bizim universitetlərdə təhsil alıb qayıtmış Britaniya məzunları iki ölkə arasında dostluğun rəmzidir. Azərbaycan gənclərinin istedadını xüsusi qeyd etmək istəyirəm. Bu təqdirə layiq haldır. Böyük Britaniyaya gedən Azərbaycanlı gənclərin uğurları hər zaman fərqlənir. Onlar təhsillərinə bağlıdırlar. Gərgin çalışıb və uğurlar əldə edirlər. Mən həm də burada yerli işçilərin oynadığı roldan danışmaq istəyirəm. Məsələn, BP-də kifayət qədər yerli işçilər çalışır. BP-də işlədiyi müddət ərzində onlar mütəmadi təlim keçirlər. Hazırda biz BP-nin rəhbər vəzifələrində kifayət qədər təmsil olunan Azərbaycanlı mütəxəssislərin olduğunu görə bilirik. Azərbaycanlı işçilər burada özlərini yaxşı mənada göstərirlər və məftun edici işlər ortaya qoyurlar. Təhsil elə bir anlayışdır ki, o nəinki təhsil aldığın müddətdə sənə lazım olur. Sonra işlədiyin yerlərdə də təhsil vasitəsi ilə digərlərini onu ötürə bilirsiniz. Təhsildən danışırıqsa, biz mütləq British Council, Britaniya Şurasının rolunu qeyd etməliyik. Çox xoşbəxtik ki, British Council-ın Azərbaycanda nümayəndəliyi var. British Council, Britaniya səfirliyinin Azərbaycandakı bir parçası olmasa da, həddindən artıq bizə yaxındır. Fiziki olaraq da biz yaxınıq. Ofisləri bizim səfirliyə yaxın yerləşir. Biz British Council-la yaxın fəaliyyət göstəririk. British Council uzun müddətdir, təxminən 25 ildir Azərbaycanda fəaliyyət göstərir. Bu müddətdə onlar əməkdaşlıq etdiyi Təhsil Nazirliyinə bir çox sahələrdə öz təcrübələrini paylaşıblar. Bura kurikulum yazılmasını qeyd edə bilərik. Azərbaycanda peşə təhsilinin inkişafı üzrə görülən işləri də nümunə göstərə bilərik. British Council Təhsil Nazirliyi ilə yaxın əməkdaşlıq şəraitində Britaniyanın təhsil təcrübəsini bura tətbiq etməyə kömək edib. British Council nəinki kommersiya məqsədli ingilis dilinin irəli çəkilməsi, öyrədilməsini nəzərdə tutur. Eyni zamanda onlar akademik səviyyədə ingilis dilinin Azərbaycanda yayılması işində uğurlu fəaliyyət göstərirlər. Azərbaycanın hansı bölgəsinə səfər edirəmsə, insanlar mənimlə ingilis dilində ünsiyyət qurmaqda maraqlıdırlar. Bunu istəyirlər. Mən daha çox ingilis dilində danışmaq
olmaq tələbi görürəm. Onlar bu dilin daha çox tədrisinin tələbini, daha çox təcrübə mübadiləsi proqramlarının olmasını istəyirlər. British Council-ın öyrənmək istəyənlərə təklif edəcəyi çox resurslar var. Məhz Bakıda olmağımıza ehtiyac yoxdur. Bakıdan kənarda da British Council-ın web saytına daxil olaraq, orada onlayn filmlər izləyə, onlayn proqramlar vasitəsilə ingilis dili bacarıqlarınızı inkişaf etdirə bilərsiniz. So you don't need to be here in Baku to benefit from it. You can access it from most parts of the country. Təşəkkür edirəm Azərbaycan gəncləri ilə bağlı bu qədər yüksək fikirdə olduğunuzu bilmirdim. Mənim üçün də çox xoş oldu və bir Azərbaycan gənci olaraq sizə minnətdarlığımı bildirirəm. Məndə olan məlumata görə Bakıda 4000-ə yaxın Britaniya vətəndaşı var. Yəqin ki, siz də onlarla ünsiyyətdə olursunuz. Ümumiyyətlə, onlar Azərbaycanla bağlı nə deyirlər? Onlar özlərini Azərbaycanda rahat hiss eləyə bilirlərmi? You're right, we have a large number of British people here. Whether it's 4,000, whether it's 5,000, we're not sure. Çox sayda Britaniya vətəndaşı Azərbaycanda yaşayır. Rəqəm 4000-də ola bilər, 5000-də dəqiq rəqəm yoxdur. Çünki bəzi əməkdaşlarımız gəlir, işləyir və gedir. Ona görə də burada onların qeydiyyata alınmaq öhdəliyi olmur. Ümumilikdə bəli, 4-5000 arasında rəqəmdən danışa bilərik. Britaniyalıların burada çox böyük icması var. Onların da bir çoxu uzun müddətə Bakıda qalmağı qərarlaşdırıblar. Buranı özləri Bakının evi hesab edənlər Bakının böyük dəyişikliklərdən keçdiyini, ötən 15 ildəki inkişaf yolunu öz gözləri ilə gördüklərini deyirlər. Onlarla ünsiyyət zamanı ən çox işlədilən ifadə isə budur. Köhnə Bakını görsəydiniz, tanımazdınız. Yəni, fərq o qədər böyükdür. Britaniyalıları burada saxlayan səbəblər müxtəlifdir. Ən başlıcası insan amilidir. Azərbaycan insanı. Azərbaycan insanının qonaqpərvərliyi, səxavəti Britaniyalıları uzun müddət Bakıda qalmağa və buranı özlərinin evi hesab etməyə zövq edir. People are made to feel so, so welcome, and I think that's so important. Məndə olan məlumata görə sizin artıq Azərbaycandakı diplomatik fəaliyyətiniz sona çatır və səhv etmirəmsə iyunda artıq Azərbaycanı tərk edirsiniz. Darıxacaqsınızmı Azərbaycan üçün və ümumilikdə Azərbaycanla bağlı sırf bir səfir olaraq sizin fikirlərinizi öyrənmək istəyərdim. Yeah, you're right. I'm leaving next month, and it will be with a heavy heart. I've had the most wonderful time here. Bəli, doğrudur. Gələn ay mən burada səfir kimi fəaliyyətimi başa vururam. Mən Azərbaycanı ürək ağrısı ilə tərk edəcəm. Çünki burada mənim çox yaxşı komandam var idi. Bu komandanı çox gözəl özülün platformanın əsasında təhvil almışdım. Çünki məndən əvvəl işləyən səfir həmkarlarım burada çox gözəl irs buraxıb. Həmin irsin üzərində biz də fəaliyyətimizi qurduq. Söhbətimizin əvvəlində sadaladığımız imkanlar mənə burada uğurlu fəaliyyət göstərməyimə şərait yaratdı. Şübhəsiz, mən Baronessa Nicholson'ın adını qeyd etməliyəm ki, bu 3 ildə mənim bu xanımdan birgə işləməyə çox gözəl təcrübəm oldu. Azərbaycandan çox gözəl xatirələrdən ayrılacam. Böyük Britaniyada belə bir atalar sözü var. Hər zaman masanı daha çox istəklə tərk etmək yaxşıdır. Mən də buranı tərk edirəm. Daha çox qalmaq istəyərdim, amma bura gələn gündən qarşıma qoyulan hədəf 3 il ərzində səfir olmaq idi və bu müddət də artıq başa çatır. Artıq işlərimi yekunlaşdırıram. Mənim sələfim, yeni səfir artıq buradadır. Onun fəaliyyətə başlayacağı tarix isə iyul olacaq. Minnətdaram sizə, çox sağ olun, təşəkkür edirəm. Mən sizə minnətdaram, çox sağ olun. Həm bu pozitiv, maraqlı müsahibəniz üçün, həm də gərgin iş qrafikinizin arasında bizə vaxt ayırdığınız üçün çox sağ olun, bir daha təşəkkürlər. Belə, efirdə müsahibə vaxtı idi. Qonağımız isə Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının Azərbaycandakı səfiri xanım Karl Kroftsu idi. Bizi izlədiyiniz üçün minnətdaram, görüşərik.